Amerika Birleşmiş Ştatları Dövlət Departamenti Türkiyəyə 23 milyard dollar dəyərində F-16 qırıcıları və modernizasiya dəstələrinin satışına razılıq verib. Pentagonun bu barədə bəyanatında deyilir ki, satış NATO üzrə müttəfiqin hərbi hava qüvvələrinin potensialını və qarşılıqlı fəaliyyət qabiliyyətini artıracaq. Amerika Birleşmiş Ştatları Administrasiyası Konqresi qərarla bağlı məlumatlandırıb. Qanunverici orqana sazişi təsdiqləmək və ya geri çevirmək üçün 30 gün vaxt verilib. Türkiyə bir neçə il əvvəl 40 ədəd F-16 qırıcısı və qırıcılar üçün 79 modernizasiya dəstəsinin əldə olunması məqsədi ilə Amerika Birləşmiş Ştatlarına müraciət edib.